sən olaraq mənə kimsə görəndə ki, onun yəni o adam özünü elm adamı kimi təqdim edir. Birinci elədiyim şey həmin adamın girib databazalarda son 2 ildə yazdıqlarına baxıram. Görəndə ki, adam heç nə yazmayıb, tam səmimi olaraq ona olan o sifətimdə belə deyək də, ona təbəssümlə də baxa bilərəm, xoş rəftar edə bilərəm, amma belə də əgər 5 il heç nə yazmayıbsa, onda yəni alim kimi o adama baxmıram. Ölkənin təhsil siyasətini tənzimləyən adiyyəti qurumun əsas məsul şəxsinin dedikləri diqqətimizdən yayına bilməzdi. Maraqlıdır. Ümumiyyətlə, bugün ölkəmizdə alimlərin fəaliyyəti nədən ibarətdir? Elə götürək son 5 ili. Alimlərimiz hansı elmi kəşflərə imza atıb? Hər bir alim 500 saat bir tədris ilində dərs yükü götürür və bu 500 saat dərs yükü götürən müəllim nə vaxt vaxt tapıb elmi məqalələr yazacaq, nə vaxt kitabxanada olacaq. Hər bir elm sahəsi üzrə olan alimlərimiz bu sahələrində olan yeniliklərlə maraqlanmırlar. Biz çox akademiklərin bioqrafiyasına baxanda görürük ki, orada məqalələrin sayı 2000-i göstərilir, 3000 göstərilir. Bunlar yaxşı, bunun nə effekti nədən ibarətdir? Bunun effekti göstərilməlidir. Və nazirim, mən əlbəttə ki, bu fikri ilə razı deyiləm. 5 il müəllim və ya tədqiqatçı məqalə yazmaya da bilər, amma 5 ilin nəticəsi olaraq fərz edək ki, laboratoriya işidir, müəyyən bir eksperiment qoyubdur. Elə bir məqalə yaza bilər ki, o üst sahəsində yenilik gətirə bilər. Ölkədə elm və təhsil sahəsində aparılan islahatların fonunda tələblər də artırılmışdır. Web of Science və Scopus kimi beynəlxalq indeksləşmə bazalarında məqalələrin çapına tələblər artırılmışdır və bu istiqamətdə çap olunma meyarları müəyyənləşdirilmişdir. Son illərdə də məhz doktorantura təhsilində müdafiə üçün hazırlaşan gənclər, o cümlədən elmi tədqiqatını daha yüksək səviyyədə həyata keçirən gənclər öz məqalələrini məhz xaricdə qeyd etdiyim bazalarda çap etdirməyə çalışırlar. Son dövrlər alimlərimiz əsasən kimya, biotexnologiya, genetika, riyaziyyatın və digər elmlərin istiqamətlərində həyata keçirdikləri məqalələri daha yüksək impact faktorlu jurnallarda çap etdiyi müşahidə olunmaqdadır. Elm və Təhsil Nazirliyinə alimlərimizin fəaliyyəti nədən ibarətdir? Yaxın 3 ildə hansı yeni elmi kəşflər olub və alimlərimizin fəaliyyəti necə qiymətləndirilir deyə ünvanladığımız suala konkret cavab ala bilmədik. Verilən cavab belə oldu. Hər il alimlərimiz tərəfindən ixtiralar edilir və bu işlərin böyük qismi patentləşdirilərək müxtəlif sahələrdə öz tətbiqini tapır. Alimlərimiz dövlət mükafatları ilə təltif edilirlər. Fəlsəfə üzrə fəlsəfə doktoru alimlik dərəcəsini alan millət vəkili Fazil Mustafanın isə problemlə bağlı maraqlı fikirləri oldu. Əslində bu məsələdə konkret cavab verilməməsi onu göstərir ki, ümumi cavabla yetinmək lazımdır. Çünki konkret olaraq hansısa bir elmi kəşflər barədə danışmaq özü biraz çətindir. Çünki elm mühiti yoxdur. Harada bu kəşf eləməlidirlər və hansı mühitdə alim Azərbaycanda yetişmək imkanına sahibdir. Elm mühitini canlandırmaq üçün birinci vəsait lazımdır, pul lazımdır. Bu vəsait, elmə ayrılan vəsait buna imkan verəcək səviyyədə deyil. Başqa yerdən vəsait tapmaq üçün də universitet modeli o dərəcədə inkişaf eləməlidir ki, özünün hansısa bir ixtiralarını, kəşflərini satsın. Fazil Mustafanın fikirlərinə görə Elm və Təhsil Nazirliyi məsələyə daha konkret yanaşmalı və universitetlərin muxtariyyatını tanımalıdır. Bu muxtariyyat olmadan elmi tədqiqatların, elmi işlərin inkişafından danışmaq olmaz.